Ses gazeti Azerbaycan'da müstəqil mətbuatın qaranquşlarından biri hesab oluna bilər. Azerbaycan dövlət müstəqilini bərpa etdiyi dövrdə və ondan sonraki ilk illərdə Azerbaycan'da dövlətin nəzarətindən kənar kommunist ideologiyasından uzaq olan müstəqil mətbuat nümunələri yaranmağa başladı ki, bunların ilk qaranquşlarından biri Səs qəzetidir. Və bu qəzetin adı da çox simvolik seçilmişdir. Yəni, hesab edirəm ki, Səs qəzeti müstəqil Azərbaycanın səsi olaraq meydana gəlmişdir. Müstəqilliyin səsi kimi özünü göstərmişdir. Eyni zamanda Ulu Öndər Heydər Əliyevin səsini Azərbaycan xalqına çatdıran bir mətbu orqan kimi deməli, Azərbaycan ictimai rəyində öz yerini tuta bilmişdir. Səs qəzeti tarixi bir qəzetdir. Səs qəzeti müstəqil mediamızda başqa qəzetlərə örnək ola biləcək bir qəzetdir və bu qəzet yarandığı vaxtdan indiyə qədər Azərbaycan mətbuatında xüsusi yer tutan qəzetlərdən biridir. İndi artıq Səs qəzeti yalnız çap məmulatı, çap üsulu ilə deyil, elektron variantda da deməli, ictimai rəyə çatdırılır. Eyni zamanda Səs televiziyası vasitəsilə, internet televiziyası vasitəsilə çatdırılır. Səs qəzetində çox bacarıqlı, mən deyərdim peşəkar bir jurnalist heyəti çalışmaqdadır. Vaxtilə bu Səs qəzetinin ilk redaktor olmuş Ağabəy Əskərovun qoyduğu ənənələr bugün Səs qəzetinin baş redaktoru Bəhruz Quliyev tərəfindən uğurla davam etdirilir və Səs qəzeti eyni zamanda Yeni Azərbaycan Partiyasının məlumatlarını və Yeni Azərbaycan Partiyasının mövqeyini də təbliğ və təşviq edən mətbu orqanlardan biridir və bu qəzetin fəaliyyəti demək olar ki, Prezidentimiz Cənab İlham Əliyevin müəyyən etdiyi siyasi kursun təbliğində önəmli yerlərdən birini tutur. Və Səs qəzetinin bugün, əgər biz keçmişindən indisinə qədər nəzər salsaq, Səs qəzetinin həqiqi mənada Azərbaycana və media məkanına səs salan bir qəzet olduğunu görməkdəyik. Ona görə də mən Səs qəzetinin kollektivini təbrik edirəm, onlara can sağlığı arzuluyuram, uğurlar arzuluyuram, necə deyərlər, səsiniz gəlsin deyirəm.